Her vaktiniz hayırlı olsun. Sıfırdan ve tamamıyla pulsuz dropshipping terimində hamınızı xoş gördük. Dropshipping'in ne olduğu ilə bağlı uzun uzad danışmaq istəmirəm. Sadəcə bunu bilməniz kifayətdir ki, bildiyiniz qədərlə internetdə çoxlu sayda online alışveriş saytı var. Məsələn, eBay, Amazon, Walmart, Shopify vs. Biz bu saytların birində, yəni eBay'də öz mağazamızı açırıq və digər saytlardan bura məhsullar işləyib satırıq. Məhsulun qablaşdırılması, çatdırılması və qalan heç bir şeyə qarışmır. Təbii ki, burada məhsul daha baha qiymətə satacağımız üçün gəlir dəhlil etmiş olur. Gəlin, hər şeydən əvvəl bizə nələri lazım olacağını dəqiqləşdirək. Təbii ki, hazır kimi hesabınızdan da istifadə edə bilərsiniz, amma bir şey var ki, müştəri məlumatları, ödəmə məlumatları və başqa bir çox şey həmin mailə gələcək və bu, digər maillərlə qarışaraq çətinlik yarada bilər. Mail açmaq yəqin ki, hamı bilir, amma hər ehtimala qarşı deyim ki, mail və hesabları açanda, əgər 18 yaşınıza çatmışsınızsa öz məlumatlarınızı, yox çatmamışsınızsa 18 yaşını tamamlamış birinin məlumatlarını düzgün şəkildə, yəni ad, soyad, doğum tarixi şəxsi vəsiqəsindəki ilə eyni olacaq şəkildə doldurmalısınız. Mail açandan sonra hər ehtimala qarşı iki mərhəlli doğrulama da aktivləşdirin ki, daha sonra təhlükəsizliklə bağlı hər hansı bir problem yaşamayasınız. Bu kart bizə ödəmələri almaq üçün lazım olacaq və bildiyim qədərlə bir çox dollar valyutalı kart var. Amma mənə görə ən yaxşı Unibank'ın təqdim elədiyi U-kartdır. Hal-hazırda da görürsünüz. Deməli, əvvəlcə yaxınlıqdakı Unibank filialına daxil olun. U-kart üçün növbə götürün və növbənin çatında əməkdaşlara yaxınlaşın. Onlar sizdən şəxsi vəsiqəsi istəyəcəklər və proses başa çatandan sonra sizə elə yerindəcə kartı təqdim edəcəklər. Qeyd edim ki, kart pulsuzdur. Önəmli məqam ondan ibarətdir ki, kartı sifariş verəndə deyin ki, zəhmət olmasa əminə bu kartın ingilis rekvizitlərini verin. Onlar sizə belə bir kağız təqdim edəcəklər. Daha sonra biz bu kağızdakı məlumatlar vasitəsilə Payoneer hesabınızı təsdiq etdirəcəyik. Bundan əlavə ora getmişkən Unibank'ın mobil tətbiqini də indirin və əməkdaşlar kimi etsin ki, kartınızı ora əlavə edəsiniz. Üçüncü lazım olan şey başlanğıc üçün biraz puldur. eBay dropshipping nə qədər az büdcəli olsa da yenə də ilk başda biraz pul lazımdır. Bəs yaxşı, niyə? Bunu belə izah edin. Satışa yeni başlayanlar eBay'in güvənini qazanmadığı üçün eBay bizə pulu birbaşa göndərir. Bizə sifariş gəlir, alıcı pulu ödəyir və pul orada eBay hesabına qalır. Biz məhsul alış pulumuzdan sifariş edirik, məhsul satır müştəriyə və ondan 5-6 gün sonra pul hesabımıza yatmış olur. Ona görə də ən azından ilk 1 ay alış-veriş eləmək üçün pulumuz olmalıdır. Bunun üçün 50 dollar ayırsaq məncə ideal rəqəmdir. Bizə pul lazım olacağını bildiyimizə görə də elə banka getmişkən kasaya yaxınlaşıb kartınıza pul yükləyə bilərsiniz. Payoneer qlobal bir ödəmə sistemidir və eBay də bunu dəstəklədiyinə görə bizə Payoneer hesabı lazım olacaq. Deməli sistem belə işləyir. Müştəri ödəniş edir, pul oradan Payoneer hesabımıza yatır və oradan da kartı çəkmək mümkün olur. Ödəniş almağın mümkün olduğunu göstərmək üçün də bu şəkilləri seçmişim. Təbii ki, eBay-də satış edirsə bizə eBay satıcı hesabı lazım olacaq. O bəhs etdiyim bütün hesabları necə açmaq lazımdır və təsdiqlətdirmək lazımdır bir-bir göstərəcəm. Bayaq dediyim kimi alış-veriş saytları çoxdur, amma hələ ki ən güvənlisi və keyfiyyətlisi Amazonu deyə bilərik. Ona görə də Amazonda da qeydiyyatdan keçməli olacaq. Və sonda bizə ümumi olaraq nələrin lazım olacağını bilirik. Amma deyə bilərsiniz ki, hansından başlayaq. İlk növbədə bir mail hesabı və U-kart almaq lazımdır. Növbəti videoya qədər bu dediklərimi həll eləməyə çalışın. İkinci bölümdə Payoneer hesabımızı açıb təsdiqlətdirəcəyik. Üstəlik bir Telegram qrupu açdım ki, suallarınızı və çətinliklərinizi asan şəkildə bölüşüb həll edə bilək. Ona da videonun açıqlama hissəsindən daxil ola bilərsiniz. Növbəti videoda görüşənə dək, hələlik.